Nitin öldürdü, çöktürdü məni həyatdan. Cəklinistan süzürdüm və daha da üzüldüm. Dərrakəm yürütdü məni sanki uçuruma və uçurumdan itələdi məni həmin o yar. Son dəfə baxışların ilkindən fərqli cürbəcür suallar, amma eyni baxışı sür. Mənə mənalı baxma, yoxsa yenə eyni gül. Gülmən olar solmuş gül, yenidən eyni tür. Həyatım sən olanda bir serial kimi, sən olanda Allahım senari şipşirin. İmmalı baxışlar edirdi məni dilim film çəkil solardın filmdə mənim mələyim. Gözləyir dodaqlarım əldə sənin yolunu. Niyə unutmur ağlım axı o 217 yolunu. Yollar günü-gündən uzanır amma dəyişmir sonunu. Soğun baxır yamış ezin soruşu filmdəki rolumu. Oğurladın qəlbimi amma geri vermədim. Verdim sənə ömrümü uzaqlar et sevmədim. Sevdim sənin gözlərini əslində hər şeyini. Hər şeydən fərqli bilərdim sənin o gözlərini. Bax davam edirəm səndən yazmağa sağ çıxacam bilmirəm artıq ölmə çatıram. Çox gözəl oynadın sən bu dözülməz rolu. Rol tutanda bilmirdim bitirəcəm bu ömür yolunu. Bitirmək istəsəm də sevdanı bitirəmirəm. Bitmir bir işləkdiyimiz qara rəngli çiçəklər. Zərə versəm də özümə ağlımdakı sənlə. Amma bitirəmirəm həyatımdakı bax bu zülmü. Yazıram səndən istər metroda, istər yol, istər restoranda, istər zon, istər ömür yolunda, istər ev, istərsə də məzar yolunda. Girdin həyatıma bir mələk kimi, sevgini göstərdin bir gerçək kimi. Çıxdın həyatımdan bir şeytan kimi, nifrəti göstərdin bir nöqsan kimi. Sən məndən ayrı yerdəsən, mən səndən ayrı yerdəyəm. Biz tamam ayrı yerdəyik və ola bilmərik eyni yerdə. Sənə baxanda görürdüm öz gələcəyimi. Düşünməzdim düşünərəm keçmişim kimi. Keçmiş xatirələri sil adım olmasın dilində. Mən ikimiz üçün də yaşadaram bax bu sevgini. Sevmək fərqli istərdə, bir çox isə pislərdə. Adını sevgi qoyub onun ağlı isə başqa cür istəkdə. Mən səndən ayrı yerdə amma adın dilimdə. Sən məndən ayrı yerdə, saçların özgə əlində. Son zəhdə boğazım olmuş düyüm. Biz tapa bilməzdik bununla bağlı bir sözüm. Xəyanət insan öldürür, bax bu da düz sözdür. Xaricə getməklə sən məni 2 dəfə öldürdün. Bit qutarsa belə yenə yazıram səndən. Ayrılsaq belə görürəm səni mən hər yerdə. Ağlım əhk olunmuş uza bir heykəlsən və həmin heykəl heç kəs tərpədə bilməz.